Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Paytaxtdakı 45 nömrəli tam orta məktəbin fəaliyyəti distant təhsil formasında devam etdiriləcək. Bir az xəbər verir ki, bu barədə Bakı Şəhəri üzrə təhsil idarəsi məlumat yayıb. Belə ki, 45 nömrəli tam orta məktəbdə COVID-19 infeksiyasının yoluxma sayının artması ilə əlaqədar məktəbin fəaliyyəti müvəqqəti dayandırılıb. Hiqiyena və Epidemiologiya Mərkəzinin rəyi əsasında 45 nömrəli məktəbdə əyani tədris prosesi 14 gün müddətinə distant təhsillə əvəz olunub.